Azərbaycan Respublikasının Ailə Məcəlləsinə əsasən yetkinliyi yaşına çatmayan uşaqlar ata və anaları tərəfindən saxlanılmağa borcludur. Eyni zamanda nigahı pozulmuş və uşaqlarından ayrı yaşayan valideynlər, atalar və ya analar uşaqlarını saxlamaq üçün müəyyən məbləğdə pul ödəməyə borcludurlar. Həmin pul və məbləğ aliment adlanır. Əgər şəxs alimenti könüllü ödəmək istəyirsə, bu zaman valideynlər Ailə Məcəlləsinin 75.3-cü maddəsinə uyğun olaraq aliment ödənilməsi barədə saziş imzalaya və həmin sazişdə ödəniləcək alimentin məbləğini müəyyən edə bilərlər. Aliment ödənilməsi barədə valideynlər arasında saziş olmadıqda isə bu məsələ məhkəmə qaydasında həll edilir. Məhkəmə qaydasında uşaqlar üçün onların valideynlərindən hər ay müəyyən miqdarda aliment tutulur. Bir uşağa görə qazancın və başqa gəlirlərin 4-də 1 hissəsi, 2 uşağa görə qazancın və başqa gəlirlərin 3-də 1 hissəsi, 3 və daha çox uşağa görə qazancın yarısı. Bu payların miqdarı məhkəmə tərəfindən valideynlərin ailə və maddi vəziyyəti eləcə də diqqətə layiq olan başqa hallar nəzərə alınmaqla azaldıla və ya artırıla bilər. Yeni qərara görə bir uşaq üçün minimum 154 manat aliment tətbiq edilir. Burada çox önəmli məqam ondan ibarətdir ki, alimenti yalnız kişi deyil, qadın da ödəyə bilər. Misal üçün, 3 uşaqlı bir ailədə boşanma faktı olarsa, qadın uşaqlardan imtina etdiyi də kişi məhkəməyə müraciət edərək qadının gəlirinin yarısını aliment kimi tutulmasını tələb edə bilər. Çünki həm Konstitusiyada, həm də Ailə Məcəlləsində qadın və kişinin hüquqları bərabər şəkildə təsbit olunub. Bu səbəbdən, qadın hansı hüquqlara malikdirsə, kişi də eyni hüquqlara malikdir. Əgər aliment məhkəmə qaydasında müəyyən olunubsa, ondan imtinaya yol verilmir. Məhkəmə qərarının icra edilməməsi isə cinayət məsuliyyəti yaradır. Cinayət Məcəlləsinin 306-cı maddəsinə əsasən, qanuni qüvvəyə minmiş məhkəmə qətnaməsini, hökmünü, qərardadını, qərarını və ya əmrini qərəzli olaraq icra etməmə və ya həmin məhkəmə aktlarının icrasına maneçilik törətməyə görə 2000 manatdan 4000 manata dək miqdarda cərimə, 320 saatdan 480 saata dək ictimai işlər, 2 ilə dək müddətə islah işləri, 3 ilə dək müddətə azadlığın məhdudlaşdırılması və ya 3 ilə dək müddətə azadlıqdan məhrum edilməklə cəzalandırılması nəzərdə tutulur. Bu səbəbdən alimentin icrası məcburidir və cinayət məsuliyyətinə səbəb olur. Əgər aliment verməyə borcu olan valideynin qazancı qeyri-müəyyəndirsə, misal üçün, usta işləyir və qazancı işə görə dəyişirsə, o zaman məhkəmə sabit məbləğ müəyyən edə bilər. Əgər boşanma nəticəsində valideynlərinin hər biri ilə uşaq qalıbsa, o zaman daha az təminatı olan valideynin xeyrinə olaraq məhkəmə tərəfindən sabit məbləğ müəyyən olunur. Mövzumuzla əlaqədar hüquqşünas Ləman Xəlilzadənin də ictimaiyyətə alimentlə bağlı verdiyi maarifləndirici açıqlamasının video sujetini sizlərə təqdim edirik. Boşanma zamanı tərəflər arasında ən mübahisəli məsələlərdən biri aliment öhdəliyidir. Ailə Məcəlləsinə əsasən uşaqlar valideynlər tərəfindən saxlanılmağa borcludur. Əgər alimenti ödəməli olan tərəf alimenti könüllü ödəmək istəyərsə, bu zaman valideynlər arasında aliment müqaviləsi imzalana və həmin müqavilədə ödəniləcək alimentin məbləği müəyyənləşdirilə bilər. Alimentin ödənilməsi barədə valideynlər arasında müqavilə olmadıqda isə məsələ məhkəmə qaydasına həll edilir. Məhkəmə uşaqlar üçün onların valideynlərindən hər ay bir uşağa görə qazancın və digər gəlirlərin 4-də 1 hissəsi, 2 uşağa görə qazancın 3-də 1 hissəsi miqdarında aliment tutur. Nümunə olaraq, A ilə B 2019-cu ilin yanvarında boşanıblar. 3 uşaqları var. A alimenti ödəməli olan tərəf, B isə alimenti alan tərəfdir. A dövlət orqanlarının birinci işləri və aylıq maaşı 400 manatdır. Qeyd etdiyimiz qaydaya əsasən, A-ya 3 uşağa görə aylıq 200 manat məbləğində aliment müəyyən olunmalıdır. Bu məbləğ azaldıla və artırıla bilər. Bəs aliment öhdəliyi olan şəxs işləmirsə və ya heç bir gəliri yoxdursa nə etməlidir? Hər bir halda aliment ödənilməlidir. Bu halda məhkəmə borclu şəxsə alimentin ödənilməsini sabit pul məbləğində təyin edir. Alimentin ödənilməsi barədə məhkəmə qərarını icra etməməyə görə borclu şəxsə pul cəzası, ictimai işlərə cəlb etmə və ən ağır halda isə 3 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası verilə bilər.